22-ci əsər kanalının tarixi sirləri verilişində xoş gəldik hər birinizi dəyərli izləyicilər. Bu verilişdə sizinlə birlikdə tariximizin qaranlıq məqamlarına işıq tutmağa çalışacağıq. Təbii ki, bu yolda bizə tarixçilərin, tədqiqatçıların araşdırmaları da kömək edəcək. Bugünkü buraxılışımızda Azərbaycan səfəvilər dövləti və onun banisi Şah İsmailə bağlı ziddiyyətli məqamlara toxunacağıq. Xüsusən Şah İsmail barəsində zaman-zaman qalmaqal yaradan bəzi suallara cavab axtaracağıq. Hazırsınızsa, başlayaq. Şah İsmailın 1501-ci ildə Safavilər dövlətinin əsasını qoyması tarixin gedişatını dəyişdi desək, yəqin ki, yanılmarıq. Onun haqqında bir-birindən qəribə, maraqlı, ağlasızmaz və heyrət doğuran fikirlər səsləndirilir. Bu videoda həmin fikirlərin doğruluq payının olub-olmadığını aydınlaşdırmağa çalışacağıq. Şah İsmailla bağlı fikirlər birmənalı deyil. Kimisi onu nəinki Azərbaycan, hətta dünya tarixinin ən qüdrətli hökmdarlarından biri olduğunu deyir. Kimisi də bəzi qərarlarının dərin fəsadlara yol açdığını düşünür. Söhbəti çox uzatmadan keçək Şah İsmailla bağlı ən son səsləndirilən ittihamlardan birinə. Bəzi tarixçilər Şah İsmailın öz anası Aləmşah Bəyim xanımı boğdurduğunu bildirirlər. Bəs doğrudanmı Şah İsmail öz anasının edam edilməsi barədə hökm verib? Bu iddia əsasən Osmanlı tarixində və Vinisiyalı müəlliflərdən birinin qeydlərində yer alıb. Əksər Osmanlı mənbələri Şah İsmailın anası Aləmşah bəyim xanımın edamı ilə bağlı 17 sentyabr 1501-ci il tarixli fərmanı olduğunu iddia edirlər. Gəlin görək araşdırmacı, tarixçi Namiq Musalı bu barədə nə deyir. Şah İsmail səfəvinin anası Aləmşah bəyim orta əsr Azərbaycan tarixində mühüm yer tutur. Aləmşah bəyim atası tərəfdən Ağqoyunlu xanedanına, anası tərəfdən Trabzon Rum imperatorları nəslinə mənsub idi. Şah İsmailin 1501-ci ildə Səfəvilər dövlətini quraraq taxta çıxmasında da Aləmşah bəyimin müstəsna xidmət olub. Bundan başqa, Şah İsmail şeirlərində anasından sevgilə bəhs edib və onu Hz. Fatiməyə bənzədir. Səfəvi tarixçilər də onun haqqında yüksək fikirlər yazıblar. Lakin son illərdə yayımlanan bəzi romanlarda, köşe yazılarında Şah İsmailin Təbrizi ələ keçirdikdən sonra anasını öldürdüyü iddia edilir. Bu ittihamı irəli sürənlər həmin dövrdə Azərbaycan da olan Venesiyalı Katerina Zenonun səyahətnaməsinə istinad edirlər. Lakin Katerina Zeno Şah İsmailin öz anasının yox, Ögey anasının ölümü barədə fərman verdiyini bildirir. Dəmin mətnin türkçə tərcüməsində Ügey ana əvəzinə yanlış olaraq ana yazılıb. Yəni Şah İsmayılın əmri ilə edam edilmiş şəxs onun doğma anası Aləmşah bəyin yox, Ügey anası olur. Şəfəvi mənbələrinə görə Aləmşah bəyin 1501-ci ildə öldürülmədiyi, sonraki illərdə də həyatda olduğu yazılır. İstatan sonu Mövzui ilə bağlı iri həcimlə kitab tərtib edən tarix elmlər doktoru Meyhman Süleymanovun yazdıkları isə bir qədər də ağla batandır. Görək Meyhman Süleymanov bu barədə nə deyir. Əlemşah Qəyimin 1522-ci ildə dünyasını dəyişməsi ehtimal olur. Bildirilir ki, dünyasını dəyişdiyi vaxt onun 62 yaşı var idi. Əlemşah bəy Şeyx Səfi türbəsində dəfn edilib. Onun qəbri hazırda da qalmaqdadır və Şeyx Səfi türbəsinin həyətində. Şeyx Səfiyyəddin'in dəfn edildiyi Allah Allah künvəzinin divarları yaxınlığındadır. Ələmşah bəyinin Şeyx Səfi türbəsində dəfn edilməsi ona olan ehtiramın təsdiqi ola bilər. Çünki əgər onun Şah İsmail tərəfindən öldürülməsi haqqında şairələr doğru olsaydı, onda Şah İsmail onun Şeyx Səfi türbəsi kimi müqəddəs bir yerdə dəfninə icazə verməzdi. Aləmşah bəyinin Şeyx Səfi türbəsində dəfn olunması həm də onun kifayət qədər möhkəm etiqad sahibi olmasından xəbər verir. Əks təqdirdə onu Şəfivi mürşidləri ilə bir məkanda dəfn etməzdilər. İstatan sonu. Türkiyə tarixçilərinin də bir qisminin fikri belədir ki, Şah İsmailın anası Aləmşah bəyini edam etdirməsi haqqında deyilənlər həqiqəti əks etdirmir. İndi isə keçək Şah İsmailə. Dolayısıla, Səfəvilər dövləti ilə bağlı ortaya atılmış daha bir dəhşətli iddiyə. Bəzi tarixçilər Səfəvilər dövlətində insan əti yeyilməsi barədə fikirlər səsləndirirlər. Hətta bəzi insanların diri-diri yeyildiyi də deyilir. Tarixçilərin çoxu bu versiyalara təksib etmir. Yəni deyirlər ki, doğrudan da həmin dövrdə insan əti yeyilib. Lakin burada çox önəmli bir məqam var. Gəlin əvvəlcə bu iddialara nəzər salaq. İranlı professor Şahzad Bəşir Şah İsmail və Qızılbaşlar Səfəvi dövlətinin dini tarixində hannibalizm məqaləsində Şah İsmailin dövründə hannibalizmin mövcud olduğunu yazır. Bundan başqa, araşdırmacı Güntay Gencalp da Səfəvilər kitabında Qızılbaşların insan əti yediyini iddia etmişdi. Bəs bu iddialar nə qədər doğrudur? Tarixçilər bildirirlər ki, 16-cı əsrad əksər səfəvi mənbələrində insan əti yeyilməsi faktına rast gəlinmir. Lakin İskəndərbəy Münşinin Tarixi Aləmarayə Abbası əsərində buna işarə edilir. Həmin hissədə deyilir: "Muradbəy Cahanşahlu qəzab odunda yandırıldı. İntiqam alan döyüşçülər onun ətnə yedilər." Tarixçi Əkbər Necəf səbəblər dövründə insan əti yeyilməsi iddialarını təkzib etmiş. O deyir: "Bu məlumat doğrudur." Və mənbələrin şahidliyinə görə skiflərdən bəri mövcuddur. Amma insan əti yemək səfəvlərinin hamısına yox, sadəcə kiçik bir hərbi dəstəsinə aid idi. Hərbi strateji mahiyyət kəsb edən bu ənənə müasir dövrdə vəhşi ordu kimi qeyd edilən xüsusi təyinatlı hərbi birliyə işarədir. Günümüzdə də bir çox böyük dövlətlər vəhşi orduya sahiblər. Statın sonu. Meyman Süleymanov isə bunlara yazır. Elmi tarixə ədəbiyyatda Qızılbaş döyüşçülərinin adaməti yeməsi haqqında mövcud olan məlumatlara birmənalı şəkildə yanaşılması doğru olmazdı. Məlumdur ki, Şah İsmailin həyatının sonlarına yaxın Heratda acılıq hökm sürürdü. Şəhərdə bir dəstə insan gecələr küçələrdə keşik çəkərək rastlaşdıqları tək adamları qətləyib onların ətinə yeyirdilər. Bu məsələ kifayət qədər geniş miqyas almışdı. Və beləliklə şəhərdə adam yeyənlər dəstəsi formalaşmışdı. Əgər Səfəvi əmirlərinin qətiyyətli tədbirləri olmasaydı, bu adam yeyənlər dəstəsi öz cinayətkar əməllərini hələ uzun zaman davam etdirəcəkdilər. Herat hakimi olan Səfəvi əmiri Zeynalbəyin qətiyyəti ilə bu adam yeyənlər dəstəsi tutularaq edam edildi. Yəni Səfəvi əmirləri insan ətinin yeyilməsini qəbul etmirdilər və bunun qarşısını dərhal aldılar. Statın sonu. Ümumiyyətlə tarixən mövcud olmuş müxtəlif ölkələrin ordularında belə hərbi dəstələr olub. Bu hərbi birliklər hər cür şəraitdə sağ qalmaq üçün yetişirdilər. Amerikalı araşdırmacı Geoffrey Bleak insan əti yeyilməsini təsnifatlandırarkən hərbi məsələləri ön plana çəkir. O qeyd edir ki, müəyyən ölkələrin ordularında insan əti ilə qidalanan belə hərbi birliklər mövcud olub. Dəyərli izləyicilər, bu videoda biz Səfəvilər dövləti ilə bağlı 2 önəmli suala cavab tapmağa çalışdıq. Bütün ittihiyaları və fikirləri yekunlaşdırsaq, belə qənayətə gələ bilərik ki, Şah İsmailin öz anası Aləmşah bəyini edam etdirməsi iddiası həqiqəti əks etdirmir. Burada tərcümə xətasına yol verilib. Digər bir iddiyada, Qızılbaşların insanəti yeməsi haqqında deyilənlərdə də mübahisəli məqam var. Belə ki, bütün qızılbaşlar yox, yalnız 10-12 nəfərlik hərbi dəstə arasında bu ibtidai ən ənənə mövcud olub. Hər şeyə rəğmən Şah İsmail dünya hərbi tarixinin ən qəribə və qüdrətli hökmdarlarından biri kimi tanınır. Bəs sizin onunla bağlı fikriniz necədir? Zəhmət olmasa fikirlərinizi şərh bölümündə yazın. Tarixin sirlərinə birlikdə toxunmaq